Paytaxtın Xətai rayonu Ayaz İsmailov küçəsində yük qaldıran qurğunun yaratdığı təhlükə barədə dünən reportaj yayımladıq. Piyada səkisinin düz ortasında qalan qurğunun ərazidən keçən piyadalar və ətrafda park edilən avtomobillər üçün təhlükə yaratdığına diqqət çəkmişdik. Problem dünən ATV Xəbərdə işıqlandırıldıqdan sonra bugün Fövqəladə Hallar Nazirliyinin Dağ Mədən Agentliyinin mütəxəssisləri ərazidə olub və təhlükə yaradan qurğunun ətrafı lentlə bağlanıb. Həmçinin tikinti işlərini görən şirkətə qurğunun ərazidən sökülərək götürülməsi barədə tapşırıq verilib. İnsanların təhlükəsizliyinin təmin edilmədiyi müəyyən edildiyindən həmin kustar üsulla hazırlanmış qurğunun istismarı ətrafımızdan dayandırıldı və sökülüb ərazidən çıxarılması bina sahibinə tapşırılmışdır. Əgər yenidən belə hallar aşkar olunarsa, ondan istifadə edən hüquqi və ya fiziki şəxs tərəfimizdən inzibati xətalara görə təmizdən daha ciddi tədbir görüləcək.